Salam dostlar, bugünkü mövzumuz induktorlar barədə olacaq. İnduktorlar spiral formasında sarılmış naqildən ibarət olub, kondensatora görə tərs xarakteristika göstərən dövrə elementidir. Kondensator sabit cərəyanı buraxmırdı, dəyişən cərəyanı isə müəyyən müqavimət göstərərək buraxırdı. Buna tutum müqaviməti demişdik. İnduktorlarda isə tərsinədir. İnduktor sabit cərəyanı tamamilə buraxır, ona heç bir müqavimət göstərmir. Dəyişən cərəyana isə müəyyən müqavimət göstərir. İnduktor özünü tezlik artdırır. Artdıqca müqaviməti artan rezistor kimi aparır. Şəkillərdə müxtəlif formalı induktorlar görürsünüz. Siz bu induktorları hazır formada ala ya da özünüz hazırlaya bilərsiniz. Onları hazırlamaq çox asandır. Əgər induktoru siz özünüz hazırlayacaqsınızsa, onda bunun üçün hazır kalkulyatorlardan istifadə edə bilərsiniz. Bu kalkulyatorların müxtəlif formaları var. Belə web browserda işləyənləri, mobil telefonlarda proqram formasında olanları mövcuddur. Məsələn, bu hava nüvəli induktor üçün kalkulyatordur. Bu da başqa bir kalkulyatordur. Mən bunları videonun açıqlamalar bölməsində yerləşdirəcəm. İnduktorlarda dolaqların sayı, ümumi sarğacın uzunluğu, içindəki nüvə və nüvənin ölçüləri və s. bütün bunlar induktivliyə təsir edir. Ümumiyyətlə, induktivlik enerjini maqnit sahəsi şəklində özündə saxlama bacarığıdır. Onun vahidi Amerikalı alim, fizik Joseph Henry'nin şərəfinə Henry olaraq qəbul edilmişdir. Praktikada ən çox mikro Henry və milli Henry ölçülərindən istifadə edilir. İnduktoru bu şəkildə sarınmış bir su şlanqı kimi təsəvvür edə bilərsiniz. Yüksək təzyiqli su şlanqa daxil olur, burularaq müəyyən müqavimətlə qarşılaşır və şlanqın çıxışında isə su sakit şəkildə axır. Bayaqçı şəkillərdə sizə müxtəlif formada induktorlar göstərdim. Bu induktorlardan bəziləri hava nüvəli, onun simvolu bu şəkildədir. Bəziləri dəmir nüvəli, bəziləri ferrit nüvəli, bəziləri isə dəyişən induktorlardır. Bu barədə də birazdan danışacağım. Əgər biz dəyişən cərəyan mənbəyi və induktordan ibarət bir dövrə qursaq, bayaq da qeyd elədiyim kimi, induktor burada tezlikdən asılı olaraq müqaviməti dəyişən rezistor kimi aparacaq özünə. Qeyd edim ki, induktoru L hərfi ilə göstəririk. Gəlin, bunu riyazi olaraq hesablayaq. İnduktiv müqavimət X hərfi ilə göstərilir. XL bərabərdir 2PFL. Gördüyünüz kimi, burada induktiv müqavimət induktivlikdən və tezlikdən asılıdır. Tezliyi 0 Hz olan bir mənbəyə 10 mikrohenrilik induktor birləşdirsək, gəlin görək müqavimət necə olacaq? Bildiyiniz kimi 0 Hz sabit cərəyan deməkdir. Yəni 10 mikrohenrilik induktoru sabit cərəyan dövrəsinə qoşsaq nə baş verəcək? XL bərabərdir 2 vuraq 3,14 pi ədədi. Vuraq 0 Hz, vuraq 10, vuraq 10 üstü mənfi 6 Henry. Buradakı 0 Hz-ə görə nəticə 0 ohm olacaq. Yəni induktor sabit cərəyan dövrəsində 0 ohm induktiv müqavimət göstərir. Yəni ümumiyyətlə burada induktiv müqavimət yoxdur. Qısa qapanmadı. İndi 10 Hz üçün baxaq. XL bərabərdir 2 vuraq 3,14 vuraq 10 Hz vuraq 10 üstü mənfi 6 Henry bərabərdir 0, 0, 0,628 ohm. Gördüyünüz kimi aşağı tezlikdə çox kiçik müqavimət göstərdi. İndi isə 1 MHz üçün baxaq. Əgər bizim bu mənbə 10 Hz olarsa 0,00628 ohm müqavimət göstərəcək induktorumuz. Əgər burada tezlik 10 Hz-dən 1 MHz-ə qaldırılsa, onda 62,8 ohm müqavimət göstərəcək. Tezlik nə qədər çox olsa, induktiv müqavimət də o qədər çox olacaq. Rezistor və kondensatorda olduğu kimi induktorlarda ardıcıl və paralel birləşdirmək mümkündür. Ardıcıl birləşmədə induktivlik toplanacaq. L1 plus L2. İnduktorların ardıcıl və paralel birləşmədə hesablanması rezistorlardakı ilə eynidir. İnduktorlar şəkildə gördüyünüz kimi hava nüvəli və ya
ferrit nüvəli ola bilər. Baxın, bunlarda nüvə olaraq ferritdən istifadə edilib. Hətta dəmir nüvəli də qabağınıza çıxa bilər. Amma şəkildə gördüklərinizin əksəriyyəti ferrit nüvədən istifadə edib. Ferrit olmayan, yəni hava nüvəli induktora görə ferrit nüvəli induktorun induktivliyi daha çox olur. Əgər biz bu ferriti çölə doğru çıxarsaq və yenidən içəri salsaq, bu induktivliyə təsir eləyəcək. Çölə doğru çıxdıqca induktivlik azalacaq, içəri keçdikcə induktivlik artacaq və bu şəkildə biz dəyişən induktorlar əldə edə bilərik. Bu gördüklərinizdə ferrit yivli olur və siz onu sola doğru çevirdikcə induktivlik azalır, sağa doğru çevirdikcə induktivlik artır. Əgər fikir verirsinizsə, induktorların əksəriyyətində hansısa kodlaşdırılma və yaxud işarələrdən istifadə edilməyib. Çünki onlar xüsusi olaraq sifariş əsasında hazırlanır və ya da istifadəçi tərəfindən, mənzillər tərəfindən əl ilə özləri tərəfindən hazırlanır. Ona görə də bunun üçün standart tapmaq biraz çətindir. Buna baxmayaraq, bəzi induktorlarda rezistorlara bənzər rəqəm kodlaşdırmasına istifadə edilir. Bunun üçün də internetdə hazır kalkulyatorlar tapmaq mümkündür. Bu şəkildə rezistor formasında olan induktorlar da var, rəng kodlarından istifadə edilib. Rezistorlardakinə bənzər formadadır bunların kodunun açılması və açılan rəqəm mikrohenri şəklində göstərilir. Baxın, bu rənglər bizə verdi 270 rəqəmini, açılan rəqəm mikrohenridir. Sonuncu zolaq isə toleransı, yəni xətə payını göstərir. 221 yazılan bir induktorda 2 rəqəm olduğu kimi qalır, bu 2 rəqəmdə olduğu kimi qalır, bir isə sıfırların sayını göstərir. Yəni 220 mikrohenri və yaxud buna baxaq 33 arxasında 1 sıfır, yəni 330 mikrohenri. Burada isə sıfırların sayı 0 yazıb, yəni 47 mikrohenri. Digərlərində necə olacaq desəniz, bunun üçün ən yaxşı üsul siz LCR metr istifadə edə bilərsiniz ya da induktivliyi də ölçə bilən multimetr istifadə edə bilərsiniz. Multimetrlərdə induktivliyi ölçmək üçün bölməyə çevirirsiniz çevirgəci və probları induktorun ayaqlarına toxundurursunuz və o sizə induktivliyin nə qədər olduğunu göstərəcək. Diqqət etməli olduğunuz digər bir şey isə induktorları dövrə üzərində yoxlamaq, induktivliyini dövrə üzərində yoxlamaq düzgün deyil. Gördüyünüz kimi adi məftildən ibarətdir. Əgər induktorunuzun yanıb-yanmadığını bilmək istəyirsinizsə, multimetrinizi diod rejiminə gətirib induktorun ayaqlarına toxundura bilərsiniz və siz bu halda bip səsi eşidəcəksiniz. Əgər bip səsi eşidirsinizsə, deməli induktor sağlamdır, heç bir qırıq yoxdur. Və onun burada istifadə edilən məftil üzü laklı transformator məftili olduğu üçün əgər onun izolyasiya təbəqəsi pozulubsa, induktivlik də nominal qiymətindən sürüşmüş olacaq. Buna da diqqət etmək lazımdır. İnduktorlar radio verici, radio alıcı dövrələrində filtr kimi və yaxud tezlik təyin edici element kimi istifadə edilir. Bundan başqa güc dövrələrində, düzləndirici dövrələrində də istifadə edilir. İnduktorlar haqqında bu qədər, gələcək dərslərimizdə praktik olaraq induktorlardan istifadə edəcəyik. Əgər mənə dəstək olmaq istəyirsinizsə, kanala abunə olub bildirişləri aktiv edin. Hələlik sağ olun.